Maşallah, Allah kəmək dalabızın bu ıslıq nimət deyən bir Allahdır ki, bana bu basillerimiz, bugün gündə şimdi bir əkələrimiz tarafından ayollar Allah'ı da, erkeklər Allah'ı da kılıb köp basiller açılıyabdı. Bu basin gəm keseler buladı, bana suzaqda. Köçən adını ben, Tutiye Ketitkin Allabuka məhəlləsi dəy. Bana çıda zor. Hamdamız bugün ısıdı gündə bəndə ikəmizi işləsəgə biz çidamiyimizi soğuk qıyam, ısıq qıyam deyəndə mənə muzdak, çirali, taza basellər. Hani basindən çıxıb ısıq oqatlar, çarxanalar gəm kirsə boladı. Hani bu buradarımız şimdi kömür çıxdan buradarlarımız gə çarxanada hizmet qıladı. Çıxsaq, nomeri zəyt qoyun burada. 59 bilen, 95-29-29. Eşitken nomerler telefon kılasa, bana İslam'da hizmatta. Mehmallar için hem hizmatta. Uzağa yakından gelirler, bana muzdak, basiller, çayxanalar, her bir cahaya hizmatta. Allah razı olsun.